Salam, hörmətli tarixsevərlər, abituriyentlər, sertifikasiya hazırlaşan müəllimlər. Bugün sizə Güvən 2024 Ümumi Tarix Ərəb Xulafə testini izahatını verəcəm. Birinci sual, erkən orta əsrlərdə Ərəb Xulafətinin, ərəblərin yaşadığı ərazini xəritədə müəyyən edək. Bu, 2-dir. Yəni, variant olaraq B variantı. Ərəbistan yarımadası. 2-630-cı ildə baş vermişdir. 630-cı ildə Ərəb dövləti yaranıb, yəni B variantı. Peyğəmbərin Mədiniyə hicrət etməsi 622. İslam dini meydana gəlməsi 610. İlk xəlifələr dərəçliyin başlaması 632. Məhəmməd Peyğəmbərin danadan olması 570. Deməli, cavabımız B variantıdır. Məhəmməd Peyğəmbərə aid deyil, İslam dininin təbliğ edilməsi aiddir, ilk Ərəb dövlətinin qurulması aiddir. Bədir döyüşündə qələbə qazanması 624 aiddir. Sasanilər dövləti ilə müharibənin aparılması, Məkkənin fəth edilməsi. Sasanilər dövləti 226-cı ildə yaranıb və 651-ci ildə süqut edib. Və Peyğəmbərin dövründə təbii ki, Sasanilərlə müharibə aparılmayıb. Niyə? Çünki 632-ci ildə Peyğəmbərimiz vəfat edib. Sasanilərlə müharibə isə təxmini ərəblər Sasanilərin üzərinə yürüşü elə, belə deyək, 636 Kadisiyyə döyüşündən başlayır. Ona görə cavabımız D variantı. 4. Tariq İbn Ziyad tərəfindən fəth edilmiş ərazi İspaniyadır. 711-ci ildə və İspaniyada 4. Yəni, variant olaraq D variantı. 5. Ərəb xilafətinin 8-ci əsr tarixinə aid deyil. İşğal edilmiş ərazilərdə xalq üsyanlarının baş verməsi aiddir. Çünki, məsələn, 778 Xürrəmlər üsyanı 8-ci əsrə aiddir. Paytaxtın Bağdada köçürülməsi 762, 8-ci əsrə aiddir. Frank krallığı ilə toqquşma Puatiyə döyüşü 732, 8-ci əsrə aiddir. Hakimiyyətə yeni sülalənin gəlməsi 750-ci il Abbasilər 8-ci əsrə aiddir. Sasani imperiyasının varlığına son qoyulması 651, 7-ci əsr aid olduğuna görə Y variantı. 6-cı sual, 7-ci əsrin 20-ci illərinə aiddir. Yəni təxmini 620-dən 30-a kimi. Ərəb dövlətinin qurulması 629-a kimi. Ərəb dövlətinin qurulması 630 olmaz, 30-cı ilə aiddir. İslam dini meydana gəlməsi 610. 10-cu ilə aiddir. Bədir döyüşü 624, bəli, 7-ci əsrin 20-ci ilə aiddir. Məhəmməd Peyğəmbərin danılması 570, bu 6-cı əsrə aiddir, olmaz. Puatiyə döyüşü 732-ci il, 8-ci əsrə aiddir, olmaz. Doğru variantımız C variantı. Növbəti sual, 6-cı əsr ərəblər arasında siyasi birliyin yaranmasına təsir göstərib. Bizans sasanilər arasında başlanan mübarizə, İslam dini meydana gəlməsi 7-ci əsrdə olmaz, Məkkənin müsəlmanlar tərəfindən fəth edilməsi, qonşu dövlətlər üzərində yürüşlərin başlanması, xeyr, ilk ərəb müsəlman dövləti 7-ci əsrdə olmaz. Burada, deməli, 6-cı əsrə aid olan, təbii ki, Bizans sasanilər arasında başlanan mübarizədir ki, bu mübarizə nəticəsində onlar siyasi birlik yaranmağa başlayıb. Səkkizinci sualda bizdən soruşur, Abbasilər sürəsinin hakimiyyət illərinə aid deyil. Deməli, Abbasilər 750-1258-ci illərdə hakimiyyətdə olublar. Orta Türk hərbçilərinin sayının artması, bəli, 9-cu əsrdən Orta Türk hərbçilərinin sayı artıb, Afşinə buraya idi. Bağdat şəhərinin salınması
762 bu da aiddir. Xürrəmli hərəkatının başlaması 778 bu da aiddir. Mərkəzi Asiyanın xilafətdən ayrılması bu da aiddir 9-cu əsrdə. Paytaxtın Dəməşqə götürülməsi isə Əməvilərə aiddir. Ona görə cavab E variantı. 9661-750-ci illərdə hakimiyyətdə olmuş sülaləni bizdən soruşur. Bu sülalə isə deməli Əməvilər sülaləsidir. A variantı. 10-cu əsr. 10-cu sual. 10-cu sualda bizdən deyir 7-ci əsrin əvvəllərində baş vermişdir. Ərəblərin İspaniya daxil olması 711-dir, 8-ci əsr. İslam dininin təbliğinin başlaması. Peyğəmbərin Məkkədən Mədinəyə köçü 622-ci il. Qordoba xilafətinin qurulması 8-ci əsr, 756-cı il. Ona görə cavabımız 2 və 3. İslam dininin təbliği 610-cu ildən sonra və 622-də Məkkədən Mədinəyə hicrət. Cavab 2, 3, E variantı. 11-ci sual. Kordova xilafətinin meydana gəldiyi ərazini müəyyən edin. Kordova 8-ci əsrdə meydana gəlib və İspaniyada meydana gəlib. İspaniyada 4, yəni D variantı. 11, D variantı yaza bilər. 12. Əməvilər xilafətinə aid deyil. 661-750-ci illərdə hakimiyyətdə olublar. Poati döyüşündə məğlub olması 732 Əməvilərə aiddir, bəli. Dəməşq şəhəri paytaxt seçilmiş Əməvilərə aiddir. İspaniyanın fəthi 711, bu da Əməvilərə aiddir. Müqənna üsyanının baş verməsi. Müqənna üsyanı Abbasilərdə olub, 661-750-də hakimiyyətdə olub, bəli. Müqənna üsyanının təxmini biz ilinə fikir versək, Müqənna üsyanı 8-ci əsrdə götürsək təxmini, deməli, bu üsyan köhnə kitablarda deməli, bunun ilim verirdilər. Deməli, Müqənna üsyanı 783, 85-ci illərdə baş verib. Ona görə də Abbasilərə aiddir, 12-də D variantı götürür. 13. 8-ci əsrin 30-cu illərinə aiddir. Peyğəmbərin vəfat etməsi 632 ilə 7-ci əsrin 30-cu illərinə aiddir. Kordova 8-ci əsr 756. Ərəblərin Avropada irəliləməsinin qarşısı 732, 8-ci əsrin 30-cu ili. Sasanər dövlətinin süqutu 651. Ərəb dövlətinin meydana gəlməsi 637-ci əsrin 30-cu ildir. Deməli, burada cavab 8-ci əsrin 30-cu ili istədiyinə görə C variantı. 14. Bədr döyüşünün nəticəsi. Bədr döyüşü 624-cü ildə olub. Məkkəlilərlə, yəni Peyğəmbərin tərəfdarları ilə, Mədinələrlə, Məkkəlilər arasında hicrətdən sonra baş verib. Müsəlmanların qələbəsi ilə başa çatıb 1. Müsəlman cəmasının gücü nüfuzu artıb. Məkkə müsəlmana tərəfindən tutuldu. Əməvlər sülaləsi hakimiyyətə keçdi. 1-2. Müsəlmanların bundan sonra gücü və nüfuzu artıb. A variantı. 15. Poati döyüşün aiddir. Bilir ki, 732-ci ilə baş verib bu döyüş. 732-ci ildə olan bu döyüşdə Frank-ərəblər arasında baş vermiş döyüşdür. Bağdat Ülaçıxan tərəfindən tutuldu. Xeyr, 1258-də Ərəb ordusu Franklara məğlub oldu, bəli. Müsəlmanlar Avropada doğru ələnməsinin qarşısı alındı, bəli, 2-3. Kordoba xilafəti xeyri 750-ci ildədir, 56-cı ildə ona görə olmaz. Doğru cavabımız 2 və 3, E variantı. 16. Ərəb fətləri nəticəsində suqut etdi. Təbii ki, 651-ci ildə suqut edib Sasanilər, Bizansa Osmanlılar, 1453 Əhmənilər eradan əvvəldir, Makedoniya İskəndər, Parfiya dövlətinə Sasanilər 224, Eftadilər Axunlardır, buna isə 567-ci ilə Sasani göyütüklər son qoyub.
Doğru variant B variant. 17. Ərəb xilafətinin 7-ci əsr tarixinə aiddir. Bütün Ərəbistanın fəth edilməsi Əməvilərdədir. Bəli, 1. Əbu Müslim üsyanı 750-ci ildədir. O 51-ci ildə olmaz. 8-ci əsr dövlət ərazisinin Bizans-Sasanilərlə sərhəddə uzanması, Kordova xilafətinin müstəqiləşməsi bu 8-ci əsrdir. Bəli, Bizans və Sasanilərlə müharibəyə qədər uzanırdı. Bəzi ərazilərində tutmuşdu. 2 və 3 Y variantı. 18-ci sual. Xəlifə Əlinin hakimiyyət dövründə baş vermişdir. Deməli, Xəlifə Əli idarəetli islahat keçirib və əkilməyən torpaqlardan verginin alınmasını qadağan etmişdi və vergilərin azaldılmasını edib. Buna görə də daxili çəkişmələr burada güclənməyə başladı. 19. Ərəb xilafətinin fiyadaları məxsus irsi torpaqları adlanırdı. Təbii ki, bu mülk torpaqlarıdır. Vəqf dini idarələrə, iqta hərbi xidmət müqamində xümüs vergidir. Divan dövlət torpaqdır. 20. Ərəb xilafətində xidmət müqamində verilən torpaq mülkiyyət forması, xidmət müqabilində iqta verilirdi. B variantı. Ərəb xilafətində İslam dinini qəbul etməyən əhali hansı vergini ödəyirdi? Təbii ki, bu cizyə vergisidir. Y variantı. 22-ci sual. Ərəb xilafətini idarə etmiş sülalələr. Təbii ki, burada 3 sülalənin adını çəkəcəyik. Amma burada ikisini verib. Deməli, Əməvilər, bir də Abbasilər sülaləsi, yəni 1-3 idarə edən sülalələr bunlardır. A variantı. 23-cü test. 8-ci əsrin 2-ci yarısında Ərəb xilafətinin paytaxtına çevrildi. 762-ci ildə Bağdat. D variantı. 24. Rəşidi xəlifələrin hakimiyyəti dövründə baş verib. Xəlifələr dövrü 632 və 661 Əməvilərə qədərdir. Paytaxtın Məhkəmədinin şəhəri olması bəli. Sasanilər dövlətinin süquta uğradılması 651. Bəli, bu da düşür. Mərkəz Asiya Qafqazın fəth edilməsi, qeyri-ərəblərə qarşı ari seçkiliyin çoxaldılması, bu deməli Abbasilər Əməvilər sülaləsi dövründə baş verib. Ona görə də deyil. 1 və 2 A variantı. 25. Düzgün olmayan mülahizəni müəyyən edin. Əməvilərin hakimiyyəti dövründə güclü donanma quruldu. 7-ci əsr ərəblər Suriya, Fələstin və Misri fəth etdilər. Bu doğrudur. Bədr döyüşü Məkkəlilərlə Mədinədəki müsəlmanlar arasında baş vermişdir. Bu da doğrudur. Əməvilərin ilk nümayəndəsi xəlifə Möhtəsim olmuşdur. Deməli, Əməvilər İlk nümayəndəsi Möhtəsim yox, Xəlifə Muaviyyə idi 661. Hətta 667-ci ilə Cavanşir Xəlifə Muaviyyə ilə görüşə də gedib. Deməli, Əməvilərin ilk nümayəndəsi Xəlifə Muaviyyədir. Düzgün olmayan variant budur. Ərəb xilafətinin parçalanması İspaniyadan başladı. Bəli, bu da doğru. Bir də Əməvilərin hakimiyyət dövründə güclü donanma qurulub. Bəli, bu da doğrudur. Doğru variantımız D variantı. 26. Bədr döyüşündən neçə il sonra Ərəb xilafəti yaranıb? 624 Bədrdir. 630-da Ərəb dövlətinin yaranması çıxandı 6 il. Deməli 6 il variantlarda ya da doğrusu Ərəb dövlətinin yaranmasını biz 630 götürsək, burada doğru variant alınmır. 32 götürüblər. 32 götürdüyünə görə onda 8 il baş verir. D variantı 26-dan. Ərəb dövlətinin yaranması 630-dur. 32 götürüblər, 8 il. 8-ci əsrin ortalarında müstəqil Ərəb dövləti meydana gəldi. İspaniyada, yəni Kordova xilafəti A variantı.
28. Hun razılığı müəyyən edin. Sasanilərin süqutu 651. İspaniyanın fəthinin başlanması 711. İlk Ərəb dövləti 630. Abbasların hakimiyyətə gəlməsi 750. Və biz azdan çoxa doğru götürsək 3, 1, 2, 4. 3, 1, 2, 4 də deməli D variantına uyğun gəlir. Baxaq 29-cu sual. 9-cu əsrə Ərəb xilafətindən ayrılmış ərazi deyil. Misir, Əfqanistan, İran mərkəzi isə İspaniya 8-ci əsrdə ayrılıb. Ona görə biz burada C variantını götürəcəyik. 30. 8-ci əsrdə baş verib. Bağdat şəhəri paytaxta çevrilib 762. Doğrudur. Biri götürək. Əməvlər hakimiyyətə gəlməsi 661. 7-ci əsrdə olmaz. Əbu Müslim Üsyanı 750-ci il, bəli, bu da 8-ci əsrə aiddir. 3-ü götürək. Bağdat xilafətinin süquta uğradılması 1258 il Monqollar tərəfindən, yəni Hülakilər tərəfindən olmaz. Doğru variantımız 1 və 3-cü variant. 1, 3, C variant. 630-cu ildə İslam dini 610-cu ildədir. Ərəblər Misir Fələstinə ələ keçirdilər. Bu 661-dən sonradır. Məhəmməd Peyğəmbər Məkkənə Mədniyyə köçü 622, Məhəmməd Peyğəmbərin vəfatı 632, Məkkə müsəlmanlar tərəfindən fəth olundu, bəli 630, onda 31-də deməli biz yazırıq A variant. 32. Abbasilər sırasının hakimiyyəti dövründə mövcud olmuş Türk dövlətləri Abbasilər 750-1258. İndi bura baxaq. Qərbi Hun 4-cü əsrdən 470-ə qədər olmaz. Qaraxani dövləti 840-1212 olar. Uyğur 744-842 bu da olar. Xəzər 634-965 o da düşür. Birinci göytük 552-588 bu olmaz. Deməli 2-3-4 doğru variant A variant. 610-33-cü sual. Məhəmməd Peyğəmbər İslam dininin təbliğinə başladı A variant. Ərəb fətləri nəticəsində təbii ki, burada Bizansa məxsus Misir, Suriyə, Fələstin ələ keçirildi. D variant. Burada Y variant. Orta Asiya Şimali Çin fəth edildi. Xeyr, Çinə qədər gedib çıxıblar, amma fəthi yox. Qərbi Avtofaqları Qaliyyə Franklara aiddir. Xəzər Xaqanlığını Kiyev San qoyub. Roma İmperiyası suqut etdi. Bu 476-cı il aiddir. 35-ci sual. 7-ci əsr müsəlmanlar müharibə aparıblar. Sasanilərlə bir. Hülakilər 1258-də olmaz. Franklarla 8-ci əsrdə 732 olmaz. Bizanslarla bir də Xəzərlərlə müharibə aparıblar. Ərəb-Xəzər müharibəsi 643 Bələncərdən başlayır 653, sonra 1, 2 və 4, 35 B variantı. 36. Ərəb dövlətinin ayrı xüsusiyyətlərindən deyil, tarix üç dövrə bölünür, doğrudur. Ayrı-ayrı sahələrin müxtəlif divanlar dərəcə doğrudur. Mərkəzləşmiş dövlət idi, vilayətlər, əmirlər dair edirdi, bu da doğrudur. İslamdan əvvəl Bizans və Sasanilər arasında mübarizə meydanına çevrilmişdir. Bu da doğrudur, mərkəzləşmiş dövlət deyildi. Biz 36-da niyə variantını götürsək? İslamdan əvvəl Bizans və Sasanilər arasında mübarizə meydanına çevrilmişdir. İslam 610-cu ildədir. İslamdan əvvəl Ərəb dövləti yox idi.
Burada biz cavabı E variantı götürə bilərik. 37 Əməvlərə qarşı üsyanların başlanmasına səbəb oldu. Təbii ki, burada qeyri-ərəblərə qarşı yarı-seçkinin baş verməsidir. 38 Uğunluğu mən edik. Xərac torpağa görə vergidir. 1-ə deməli B. Ciziyə qeyri-müsəlmanlarda alınırdı. 2-yə C. Zəkat imkanlı müsəlmanlarda alınıb. 3-ə A. Xüms daşına verilməsi da alınırdı. 4-ə D. 1-B, 2-C, 3-A, 4-D, A variant. 39. Kordova xilafəti üzrün səziyyəvidir. Əməvlər əsas tərəfindən dar olunurdu. Paytaxt Dəməşq idi. Laçıxan tərəfindən suqut avralı. 756-da meydana gəldi. Deməli, bir A-nı götürək. Və Kordova xilafətinin biz suqutuna baxsaq. 11-ci əsrdə suqut edib. Əməvlər tərəfindən idarə olunurdu. 661-750-də Əməvlərdir. Bəli, Əməvlər sonrası ayrılıb Abbasilərə qarşı çıxıb. Əməvlər deməli Abbasilərə qarşı çıxış edirdilər. Əbu Müslim üsyanın nəticəsində yaranıb. Burada deməli bir məqama fikir vermək lazımdır. Deməli Əbu Müslim üsyanın nəticəsində Əməvlər tərəfindən idarə olunub. Çünki onlar narazı idilər. Və Abbasilərdən ayrılıb Kordova xilafəti yaratdılar. A, B. Doğru variant A variantı götürək. 40-cı sual. Uyğunluq divan. Deməli, 1-ə biz götürə bilək burada. Dövlətə aid torpaqdır B. 2, iqta, xidmət müqadına verilən şərti torpaqdır, C. 3, vəqf, dini idarələr məxsus torpaqdır, A. Mülk, fədalan, iz torpaqdır, D. 1-ə B, 2-yə C, 3-ə A, 4-ə D, A variant. 241-ci suala. 9-cu əsrin başlayaraq Abbasilər dövləti. Deməli, burada xalq üsyanı nəticəsində parçalandı D variantı. 42 Abbasilər sonra hökumət dövrü üçün səciyyəvidir. Suriya, Misir, Fəti, xəlifələrdə, tabi edilmiş ərazilərdə xalq üsyanları bəli. Orta türklər mövqeyi güclənib bəli 2-3. Bir sıra ərazilər xilafətin dəyişinə ayrılıb 4. Bu da xəlifələr dövründədir. 5 olmaz. 2-3-4 B variantı. 43 xronoloji razılıqdır. Bağdat paytaxta çevrilib 762, Abbasilər 750, Ərəblərin süqutu 1258. Deməli, onda biz kiçikdən böyüyə doğru 2, 1, 3 D variantı. 44 Ərəb xilafətinin inzibati idarə sisteminə aid deyil. Deməli, dövlətin başında xəlifə dururdu, düzdür, baş komandan dövlətdə ikinci şəxs sayılırdı, əmirlər, vilayətlərdə vergi toxulurdu, məşələşmiş dövləti idi, ayrı-ayrı sahələr, divanlar idarə edirdi. Deməli, burada dövlətin başında xəlifə dururdu, baş komandan dövlətdə ikinci şəxs sayılırdı, əmirlər, vilayətlərdən vergi toxulurdu. Məşələşmiş dövləti idi, ayrı-ayrı sahələr, divanlar idi. Burada baş komandan dövlətdə ikinci şəxs sayılması. Deməli, baş komandanın ikinci şəxs sayılması burada səhvdir. Çünki elə baş komandan xəlifədir, birinci şəxsdir, B variantı. 45-ci sual. Hadisələrin səbəb nəticə əlaqələrini uyğunlaşdırın. Müsəlmanların Məkkə şəhərinə daxil olması, Əməvlər sırasının hakimiyyətə gəlməsi. Xeyr, bu xəlifələrin hakimiyyətə gəlməsi dövlət yaranmasıdır. Fatih döyüşündə ərəblər məğlub olması Avropa hücumlarının qarşısı alınıb. Doğrudur, B-ni götürə bilərik.
müsəlmanların qələbə qazanması, Məkkənin fəth edilməsi, Laçanın Bağdadə kəsimə fasilə xilafətinin süqut edilməsi. Bədir döyüşü 624-dədir. Müsəlmanların qələbə qazanması, Məkkənin fəth edilməsi, xeyr, bu Məkkənin fəth edilməsinə aid deyil. Və burada biz götürək Hülaçıxanın Bağdadələ keçirməsi, Abbasi xilafətinin suqut etməsi deyini. B, D, doğru variantımız E variantıdır. 46. Ərəb xilafətində mövzu olmuş torpaq mülkiyyət forması deyil. Dasta keçisi Asmanlara aiddir. 7-8. əsrin 30-cu ilinə aiddir. Frankların ərəbləri məğlub etməsi 732 Fatih döyüş. A variantı. Xronoloji ardıcıllıq. İspaniyanın müstəqil ərəb dövlətinin yaranması bu təxmin 756, Əməvilər sırası 661, İslam dini 610. Deməli, 1, 3, 2, 1 götürürük. Azdan çoxa doğru A variantı. Keçək 49-cu sualı. Bizdən soruşulur, Poitiyyə döyüşü 732-də baş verib. Sonra sual işarəsi və sual işarəsi bura nə qoymalıdır? Franklarla ərəb ordusu arasında baş verir, doğrudur. Ərəb ordusu məlumiyyətli başa çatıb, doğrudur. Cəbəltuarı boğazına ərə keçirilməsi nəticəsində bu 711-ci ildədir. Ərəblər bütün pirini yermədəsində ərə keçirdilər. Xeyr, çünki məğlub olublar. 1-2. Əlinci suala baxaq, ərəb xilafətinin parçalanmasının səbəblərini müəyyən edin. Daxil çəkmələr 1 ola bilər, türk ərəbçilərinin ordudan uzaqlaşması, irif yadalarının müstəqiləşməsi 3, Xəzərlər aparılınca müddətli müharibələr, tabi edilmiş xalqların azadlığı mübarizəsi ola bilər. 1, 3, 5. Deməli, bu testlərə baxıb özünüzü daha da təkmilləşdirə bilərsiniz. Sağ olun, diqqətinizə görə.